İlham Əliyev bu günləri İtaliya qazetində müsahibə verib. Deyib ki, Pandora sənədlərində mənim heç bir adiyyatım yoxdur. Mən o yazını oxumamışam. Ola bilsin ki, orada 5% mənə aiddir. Sual edirəm İlham Əliyev, necə olur ki, sən əgər o müsahibəni oxumamışsansa, bu boyda BBC yayınlayıb ona baxmamışsansa, onda necə olur ki, sən 5%-ni öz üzərindən götürürsən? Və orada bildirirsən ki, mən prezident, xalq məni prezident seçəndən sonra mən bütün biznesimi ailəmə yönətmişəm və ailəm bununla məşğul olub. Niyə yalan danışırsan? Nə vaxt Azərbaycan xalqı səni prezident seçdi? Sən məgər hakimiyyətə qan yoluyla gəlməmsən mi? Sən məgər Azərbaycan xalqını döyə-döyə azadlıq meydanında və Vilayət Eyvazov əlində tapanca ilə meydana girəndə insanların üzərinə o tapancanı çəkəndə, məgər insanlar orada qətlə yetiriləndə bu yolla hakimiyyətə gəlməmsən mi? Həqiqətən də sən bu yandan da özünü batırdın. Sən danışma, sən danışa-danışa batırsan, bilirsən mi niyə? Çünki həqiqətən də artıq sənin yalanların ayaq açıb yerimir. Nə vaxtsa əvvəl yeriyirdi, amma indi yerimir. Çünki ailəlicə siz korrupsiya bulaşmışsınız, ailəlicə Azərbaycan xalqının haqqlarını yemişsiniz, ailəlicə Azərbaycan körpəsinin haqqını yemişsiniz və üzərinizdə neçə-neçə qətillər var. Bəli, bunun hamısını Pandora araşdıracaq və eləcə də digər təşkilatlar araşdıracaq. Bizim borcumuz isə bunu xalqımıza çəkib göstərməkdir və xalqımızı ayıltmaqdır ki, ayıl Azərbaycan, sənin haqqını sən təyin etmədiyin, dırnaq arası özünə prezident deyən İlham Əliyev, eləcə də onun ailəsi, quldur məmurları, nazirləri, deputatları yeməkdədir. Nə qədər ki, sən ayılmayacaqsan, haqqını tələb eləyəməyəcəksən, sənin körpəvin, qazivin, əskərivin pulunu bax bu özünə ali boş komandan deyən dezertiv İlham Əliyev yiyəcək.